Bu mənim rəhmətli yoldaşım doğulum. 5 il Qarabağda canın qanın qoyub. 10 ildir mən bu zulümdə yaşayıram. Qızım da xərçəngdən əməliyyat olub. Mədəsində yazma var, ağzından qan gəlir. Mən onları malcı eləyə bilmirəm. Oğlumdur, bax kağızları odur orada stolun üstündə. 26 nömrəli balinisiya Napravilnə verdi. Doktor Quliyev. Getmir. Gündə qollarını doğruyur, tökür. Nevrozdur. 12 yaşa Yeznəv rəhmətə gedib, onun balaları mənim üstümdə. 7-ci sinifdə oxuyur. Mən ona adi məktəb formasını, adi ayaqqabı almağa yalvar yaxar eləyirəm. O deyirsiniz qaz çəkibləri, qaz çəkilməsi üçün sizə sənət veriblər. Məndə də olur. Hə. Niyə gəlib qaz çəkilirlər? Çünki materialı özüm almalıyam, mənim də ona imkanım yoxdur. Bizim canab icra başçısının görüşündə 3 dəfə səyyad görüşdə olmuşam. Canab başımız dedi, mən eləyəcəyəm. Sonradan nə oldu, nə tər oldu, dedilər, bəs bu. Dedi, Hasan çıxı, mənim imkanım yoxdur. Getdim, bu texniki şərt əlüzdədir, texniki şərt də aldım, gəldim. Dedilər, vəsait çoxdur, eləyə bilmərik. Mənim ki xəstəm var, niyə mənə kömək eləmirsiniz? Mənim 1500-ə, 1800-ə mənim gücüm yoxdur turba çəkim. 10 ildir mən burada yaşayıram, bax oğlum qapılarıma. Bax, gör, buralarda qapı var, mən qapı qoya bilmirəm. Xahiş minnət eləmişəm, işlənmiş qapı da olsa, xəkəbi verin mənə. Çörək ala bilmirəm mən. Mənim pulum çörəyimə çatmır. Kimin evində kişi var, kimin evində pulu var özündə. Qapısına can asfalt tökdülər. Mənim yoldaşım canım qanım qoyub, mayor, iki xəstə əlimdə yalvar, yaxar elədim. Yalandan aldatlar bugün sabah, bugün sabah, dünən. Qırılırdı balalarım. Özünüz də gördünüz. Pek, tüstüdür, bax, gül kimi ağ idi bunlar. Hamısını tüstü bastı, uşaqlar boğulurdu. Yağış yağır, buradan palçıq. Mənim nəvəm bura bağçıya gedir. Onu gəlinin qucağında körpəsi var. 5 aylıq körpədir. Onu mən belimdə palçığın suyun içində aparıram. Daha müraciət eləmədiyim yer yoxdur. Daha döymədiyim qapı yoxdur. Mənə əlac yoxdur. Kömək imdad istəyirəm.